Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə ördəkdən çölmə kebabın hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. Həyət ördəyi götürürük. Təmiz yuduqdan sonra tuzluyu turşulayacağıq. Palçıq turşusundan 2 çay qaşığı duz, qırmızı pul biber və qara istiyot zövqə görə götürürük və üzərinə bir qədər su əlavə edib qarışdırırıq. Qarışığımız hazırdır. İndi isə həmin qarışıqdan ördəyin içinə və çölünə hər tərəfli çəkirik. Bıçaqla ördəyi baxın bu şəkildə deşikləyirik ki, turşu hər tərəfli yayılsın. Və yenidən çəkin. Əvvəlcədən vaxt getməsin deyə mən ət çəkən maşından qozu və soğanı çəkmişəm. Rəvəngi hazırlamışam. Bir qədər duz istiyot və alça turşusu vurduqdan sonra yenidən bunu qarışdırırıq və ördəyin qarnına dolduracağıq. Ləvəngidən bir qədər saxlayırıq, tavamıza bişməyə qoyanda tökəcəyik. İynə sapdan istifadə edib ördəyin qarnını tikirik ki, yığdığımız ləvəngi dağılmasın. Ördəyin boynunu içəri salırıq ki, pişdikdə yanmasın və tavamıza yerləşdiririk. Ləvəngi ki saxlamışdıq, onun üzərinə su əlavə edirik və qarışdırırıq və tavamıza əlavə edirik. Üzərinə su əlavə edirik. Suyu əlavə etdikdən sonra 1 saata bişməyə qoyuruq. Ördək yağa düşəndən sonra artıq pişmiş hesab olunur. Ətə də əl vuranda görürsünüz ki, yumşalıb. İndi isə biz sapı da çıxardaq. Çox ətirli qoxusu gəlir. Siz də pişirib afiyətlə yiyin. Aşlan da vermək olar süfrəyə. Kartof qızartması ilə də yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.